Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bakı və Moskva hələlik Rusiya sülh məramlarının Qarabağda mandatını razılaşdırmayıblar. Bu fikirləri Azərbaycan Prezidentinin Beynəlxalq Məsələlər üzrə Köməkçisi Hikmət Acıyev BBC-yə müsahibəsində deyib. O deyib ki, əlavə razılaşmalar və sülh məramların mandatı ilə bağlı əlavə hüquqi mexanizmlər barədə müzakirələr hələ ki davam edir. Bütün Qarabağ Azərbaycanın süveren ərazisidir. Beynəlxalq ictimaiyyət Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tanıyır. 10 noyabr bəyanatına uyğun olaraq sülh məramlı qüvvələr Azərbaycanın Qarabağ bölgəsinin müəyyən bir səsində müvəqqəti olaraq yerləşdirilib deyə Hacıyev bildirib. Bu bəyanatla rəsmi Bakı ilk dəfə təsdiq edib ki, Rusiya sülh məramlarının səlahiyyətlərinə dair mandatı imzalanmayıb. Ötən 10 ay ərzində sülh məramlıların əməllərinin dəfələrlə tənqid olunması və onların hüquq və səlahiyyətləri barədə razılaşmaların davam etməsi ondan xəbər verir ki, Bakı Moskvanın əldə etmək istədiyi hüquqlarla razı deyil, Moskva isə Bakıya Azərbaycanın tələb etdiyi səlahiyyətləri vermək istəmir. Cənubi Azərbaycandan olan jurnalist Məsud Haray özünün sosial şəbəkə hesabında olduqca acı bir xəbər paylaşıb. Xəbərin mahiyyəti isə ondan ibarətdir ki, PKK terrorçuları bu dəfə Cənubi Azərbaycanın Sulduz şəhəri yaxınlığında yerləşən kəndlərə və Saxsı Təpək kəndinə baskın edib. PKK terrorçuları baskın etdikləri kənddə qadınları zorla qaçırmaq istəyib, az yaşlı uşaqları döyüb və kəndin kişilərinin bir neçəsini özləri ilə aparıblar. Jurnalistin yaydığı video görüntülərin birində az yaşlı qız uşağı ağlayaraq anasının PKK-çılar tərəfindən qaçırılmağa cəhd edildiyini deyib. Qız deyib ki, baskın edənlər anasını sürüyərək zorla maşına aparmaq istəyiblər. Bu vaxtı o, anasının qolundan yapışıb. Terrorçular isə həmin vaxtı qızı vurublar. Məlumata görə kəndlilər evlərini tərk edərək qonşu kəndlərə sığınıblar. Jurnalist Məsud Harayın sözlərinə görə PKK-çılara İran dövlətinin də dəstəyi var. Onlar bölgədə türklərə qarşı terror mühiti yaradır. Götürdüler daha önce. Mamamı götürdüler. Mamam kızları ne yapıyordu? Mamamı götürdüler. Mamamı sürüktüydüler. Sürüktüydüler neyini yerlere paralar? Koydular maaşına dediler. Ben mamam kızları ne yapıyordu? Ben atılar oldu. Yumruğunu vurdular atılar oldu. Sana yumruk vurdular. Sonra ne oldu balam? Elim sürüktüler. Prezident Samir Şərifovla bağlı sərəncam verib. Belə ki, Azərbaycan Respublikasında maliyyə sahəsində uzunmüddətli səmərəli fəaliyyətinə görə Samir Raufoğlu Şərifov Şöhrət Ordeni ilə təltif edilib. Dünən tarixi anlar yaşanıb. Qarabağ təyyarəsi Füzuli aeroportuna ilk uçuşunu həyata keçirib. Azərbaycan Hava Yollarına məxsus ən böyük Airbus A340-500 tipli sərnişin təyyarəsi dünən sentyabrın 5-də sınaq reysini həyata keçirib və Qarabağın ilk hava limanına eniş edib. Bununla yanaşı Azərbaycanın Silkway Avia şirkətinə məxsus ən böyük yük təyyarələrindən biri olan Boeing 747-400 tipli hava gəmisi də dünən Füzuli hava limanına eniş edib. Bu təyyarə ilə artıq Qarabağa hava yolu vasitəsilə yüklər çatdırılacaq. Bakı Füzuli marşrutu üzrə sərnişin təyyarəsi ilə uçuş müddəti isə 35 dəqiqə olub. Dünyanın iki nəhəng hava gəmisi Azərbaycan Hava Yollarının Aerobus 340 təyyarəsi və Silkway Avia şirkətinin Boeing 747 təyyarəsi öz texniki uçuşlarını yerinə yetirmiş. Sadəcə təsəvvür eləsək ki, gəmisi bir il bundan öncə bu torpaqlar düşmən tapdağı altındaydı. Gəmisi 11 ay öncə buralarda qızğın döyüşlər gedirdi. Bugün buradakı möhtəşəmliyi siz öz gözlərinizlə görürsünüz və bu hissləri bizə yaşadan
Azərbaycan ordusuna, Ali Başkomandanımıza öz minnətdarlığımızı bildiririk. Füzuli Beynəlxalq Hava Limanında uzunluğu 3000 metr, eni 60 metr olan uçuş enməz zolağı istismara verilib. Uçuş enməz zolağı Beynəlxalq Mülki Aviasiya Təşkilatının bütün tələblərinə uyğun olaraq uçuşların təhlükəsizliyini təmin etmək üçün instrumental enmə və navigasiya sistemləri, işıq texniki, ilkin və ikinci radiolokasiya sistemləri ilə tam təchiz olunub. Bu, hava limanına istənilən tip təyyarələrin qəbul edilməsinə imkan verəcək. Peronun sahəsi 60.000 kvadrat metr təşkil edir. Avtomatlaşdırılmış sistemlərlə təchiz olunmuş hava hərəkətini idarə etmə qülləsinin tikintisi başa çatıb. Bunun sayəsində Füzuli Hava Limanına Mülki Aviasiya Təşkilatının və Beynəlxalq Hava Nəqliyyat Assosiasiyasının standartlarına müvafiq qaydada uçuşların başlanması mümkün olacaq. Aeronavigasiya sisteminə və işğaldan azad edilmiş ərazilər üzərindən uçuşlara tam nəzarəti təmin etmək üçün yeni beynəlxalq hava yolları tətbiq olunur. Gələcək aerovağzal kompleksinin elektrik enerjisi ilə təmin edilməsi üçün nəzərdə tutulan əsas transformator yarımstansiyaları və elektrik ötürücü xətləri də hazırdır. Sentyabrın sonunda istifadəyə verilməsi planlaşdırılan sərnişinlərin terminalının qarşısında 150 avtomobil üçün nəzərdə tutulan dayanacaq da inşa edilib. Həmçinin Füzuli Beynəlxalq Hava Limanının Zəfər yolu və Şuşa şəhərinə aparan magistral yol ilə birləşdirən avtomobil yolunun tikintisi davam etdirilir. Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin sabiki müdiri Dürdanə Əliyevanın cinayət işi üzrə məhkəmə prosesi davam edir. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə prosesində bugün şahidlər dindirilib. Şahid Elnarə Hüseynova deyib ki, Bakı Slavyan Universitetinə ikinci ali təhsil üçün müraciət edib və o, Dürdanə Əliyeva ilə görüşüb. Görüş vaxtı Dürdanə Əliyeva ondan 2000 manat pul verəcəyini deyib və əlavə edib ki, bu pulu o təhsilə ikinci kursdan başlayacağı üçün ödəməlidir. Stat. O, mənə ikinci kursdan başlayacağımı, oxumadığım bir ilə görə isə əlavə 2000 manat pul verəcəyimi deyib. Dürdanə Əliyevanın özünə isə 2000 manat birbaşa kabinetində, əlavə 2 dəfə isə 4000 manat bank hesabına köçürdüm. Bankda pulu köçürəndə gördüm ki, bu hesab Bakı Slavyan Universitetinin yox, Dürdanə Əliyevanın şəxsi hesabıdır. Statın sonu. Digər şahid Sevinç İbrahimova da eyni sözləri təkrar edib və deyib ki, Dürdanə Əliyevaya kabinetində təhsil haqqı kimi 4500 manat pul verib. Bir müddət keçəndən sonra isə universitetdən ona zəng edib deyiblər ki, onun 3400 manat borcu var. Dürdanə Əliyevanın vəkili şahidin ifadəsinə etiraz edib və deyib ki, İbrahimovanın ibtidai istintaqa verdiyi ifadələrlə məhkəmədəki ifadələr arasında ziddiyyət var və vəkilin sözlərinə görə şahid ilkin ifadəsində Əliyevaya verdiyi pulun 3000 manat şapka kimi verdiyini deyib. Xatırladaq ki, Dürdanə Əliyevanın qanunsuz əməlləri törətməsi barədə çoxsaylı şikayətlər araşdırılıb onun barəsində Cinayət Məcəlləsinin 178.3.2, 32.4, 312.2 və 311.1-ci maddələri ilə cinayət işi başladılıb. Növbəti məhkəmə prosesi isə sentyabrın 13-ünə təyin olunub. Dünən Taliban hərəkatının sözcüsü Zəbiullah Mücahid Əfqanistanın yeni hakimiyyətinin Almaniya ilə rəsmi səviyyədə ciddi münasibətlər qurmaq istədiyini bildirib. Almaniya kansleri Angela Merkelin cavabı isə özünü çox gözlətməyib. O deyib ki, Talibanla danışmalıyıq, çünki indi məhz onlarla iş görmək mümkündür. Merkel Almaniyanın Alman təşkilatları ilə əməkdaşlıq etmiş, indi təhlükə altında olan şəxsləri təxliyə etmək istədiyini söyləyib. Kansler eyni zamanda əlavə edib ki, taliblərlə dialoq ölkəyə humanitar yardım göndərmək imkanı verəcək. Xatırladaq ki, bir müddət öncə Avropa Birliyinin xarici işlər və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josef Borrell də Talibanla danışıqların mümkünlüyünü demişdi. Və o əlavə edərək bildirmişdi ki, taliblər insan hüquqlarına hörmətlə yanaşsalar, Avropa Birliyi Əfqanistana humanitar yardımı 4 dəfə artıracaq.
Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-22, gündüz 24-27 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütununa 767 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Yağışın ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 26-31 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.